Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun Laçın şəhərinə daxil olmasını əks etdirən görüntülər yayılıb. Görüntülərdə hərbi texnikamızın Laçın şəhərinə daxil olduğu əks olunur. Habelə, ordu korpusunun komandiri general-mayor Kenan Seyidovun Azərbaycan ordusunun Laçın şəhəri, Zabux və Sus kəndlərini nəzarətə götürməsi ilə bağlı Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı Prezident İlham Əliyev və məruzəsi yer alıb. Həmin görüntüləri təqdim edirik. Möhtərəm Prezident, cənab Müzəffər Ali Başkomandan, əmrinizə əsasən Azərbaycan ordusu Laçın şəhərini, Zabux, Sus, yaşayış məntəqələrini tam nəzarətə götürdü. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Mərcə etdi ordu korpusunun komandiri general-mayor Kenan Seydov. Yaşasın Azərbaycan, yaşasın Müzəffər Ali Başkomandan. Qarabağ Azərbaycandır! Xəbər verdiyimiz kimi 5-ci Ordu Korpusunun komandiri general-mayor Kenan Seydov Laçın şəhərinin, həmçinin Zabux və Sus kəndlərinin nəzarətə götürülməsini məruz edib. Belə ki, Kenan Əli Hüseynoğlu Seydov 1 may 1974-cü ildə İmişli rayonunun Bəhramtəpə qəsəbəsində anadan olub. Kapitan ikən Kenan Seydov Azərbaycan Prezidenti Heydər Əliyevin 24 iyun 2003-cü il tarixli 887 nömrəli sərəncamına əsasən Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Polkovnik leytenant olan zaman Seydov Azərbaycan Prezidenti İlham Əliyevin 24 iyun 2014-cü il tarixli 575 nömrəli sərəncamına əsasən Vətən uğrunda medalı ilə təltif edilib. Həmçinin polkovnik leytenant Kenan Seydov Azərbaycan Prezidenti İlham Əliyevin 19 aprel 2016-cı il tarixli 1967 nömrəli sərəncamına əsasən İgidliyə görə medalı ilə də təltif edilib. Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə və işğal olunmuş ərazilərin azad olunması zamanı düşmənin məhv edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapışırığını yerinə yetirən zaman göstərdiyi qəhrəmanlıq nümunəsinə görə, həmçinin hərbi qulluq vəzifəsini yerinə yetirən zaman igidliyin və mərdliyin nümayiş etdirilməsinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Kenan Seydova Vətən Müharibəsi Qəhrəmanı adı verilib. 2021-ci ilin iyulunda Prezident İlham Əliyevin sərəncamı ilə general-mayor Seydov Kenan Əli Hüseynoğlu, xüsusi təyinatlı qüvvələr komandanının birinci müavini, qərərgah rəisi vəzifəsindən azad edilərək 5-ci Ordu Korpusunun komandiri təyin edilib. Laçında Dövlət Təhlükəsizlik Xidmətinin idarəsi açılıb. Bu barədə jurnalist Eynullah Fətullayev sosial şəbəkədə məlumat paylaşıb. Laçında artıq ilk dövlət təşkilatının idarəsi açıldı. Dövlət Təhlükəsizlik Xidmətinin yeni Laçın ofisi mübarəkdir. Qəsbkarlarla mübarizədə uğurlar deyə paylaşımda bildirib. Bugün Ankara'da fəaliyyət göstərən Azərbaycanda akreditə olunmuş diplomatik korpus nümayəndələrinin, hərbi attaşələrin, beynəlxalq təşkilatların nümayəndələrinin, Xarici İşlər Nazirliyinin və digər qurumların yüksək səviyyəli rəsmilərinin daxil olduğu nümayəndə heyətinin işğaldan azad edilmiş Azərbaycan torpaqlarına 2 günlük səfəri başlayıb. APA istinadla xəbər veririk ki, onlar Ankara hava limanından Füzuli şəhərinə yola düşüblər. Qarabağ ermənilərini Ermənistanla birləşdirəcək yeni dəhlizin marşrutu sentyabrın ilk həftəsində istifadəyə veriləcək. Bu barədə özünü Qondarma Xankəndi rejiminin ərazi idarəetmə və infrastruktur naziri adlandıran Hayk Xanumyan erməni mətbuatına bildirib. Onun sözlərinə görə hələlik Xankəndi-Laçın görüs yolu fəaliyyətdə olacaq. Alternativ marşrut yeni cənub dəhlizi üzrə fəaliyyət göstərəcək. Yeni yolda hərəkət yalnız Rusiya sülh məramlılarının bütün nəzarət buraxılış məntəqələri yerləşdirildikdən sonra başlayacaq. Ehtimal olunur ki, yeni yolda hərəkət sentyabrın ilk həftəsində təşkil olunacaq. Yeni magistralın müvəqqəti hissəsi uzun illər işğaldan sonra nəhayət Azərbaycana qaytarılan Laçın Zabux və Sustan yan keçərək Zabux-Tuğ yoluna birləşir deyə Xanumyan deyib. Xatırladaq ki, 10 noyabr üçtərəfli bəyanatına əsasən Laçın şəhəri, eləcə də Zabux və Sus kəndlərində qeyri-qanuni məskunlaşmış ermənilərin bu əraziləri tərk etmək üçün avqustun sonu, sentyabrın əvvəlinə dək vaxt verilib.
İrəvanın meri postuna namizədliyini irəli sürən Natalia Rotenberg ermənilərin Laçındakı kilsəni qarət etməsi ilə bağlı görüntülər paylaşıb. Görüntülərdə Laçından çıxan ermənilərin kilsədəki bütün tarixi elementləri, dini atributları çıxarıb özləri ilə apardıqları qeyd olunub. Baxın, kilsə sökülür. Bütün xaçkarlar çıxarılaraq İrəvana aparılacaq. 3 günə bu ərazilər kilsə də daxil olmaqla Azərbaycanlıların nəzarəti altına keçəcək. Sözüm yoxdur, deyə Rotenberg qeyd edib. Мы находимся у храма. Через 3 дня здесь уже будут находиться чужие люди из Азербайджана. Как мы видим, идет демонтаж всех святынь, хачкаров. Снимают христианские элементы апостольской церкви. Что могу сказать? Нет слов. Karabağ'da değil mi? Ermeni takım değil mi? Hayır. Yok, Azerbaycan. Azerbaycan takım olsun, gelsinler. Öten gün Türkiyeli köşe yazarı Gürcan Bilgic Qarabağı Ermənistan komandası kimi təqdim etmişdi. Bilgic etdiyi səhvə görə Azərbaycan xalqından üzr istəyib. O bildirib ki, yorğun olduğu üçün Qarabağ sözünü səhv başa düşüb. Əziz bacı və qardaşlarım, qəzəbinizi başa düşürəm. Canınız sağ olsun. Gecə saat 01:30-da günün yorğunluğundan ağlım qarışdı. Qarabağ, Qara Dağ deyərkən xəta etdim. Qüsuruma baxmayın. Sizləri qırmışamsa üzr istəyirəm. Haqqınızı halal edin deyə Bilgic deyib. İctimai fəal Sənay Qəhrəmanlıya qarşı cinsi təcavüz ittihamı üzrə məhkəmə prosesi yekunlaşmaq üzrədir. Artıq məhkəmə istintaqı başa çatıb. Dövlət ittihamçısı azyaşlıya qarşı cinsi təcavüzdə ittiham olunan Əsgər Ağazadəyə 7 il həbs cəzası istəyib. Məhkəmədə zərər çəkmiş və müdafiə tərəfin vəkilləri çıxış edib. Yalnız təqsirləndirilən Əsgər Ağazadə son sözünü deməyib. Onun bu çıxışından sonra hökm elan olunmalıdır. O, avqustun 10-da Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən iclasda son sözə hazırlaşmaq üçün vaxt istəyib. Ona bir həftə vaxt verilib. Avqustun 17-sinə təyin edilən məhkəmə iclası da baş tutmayıb. Təqsirləndirilən şəxsin 3 vəkilindən ikisi məhkəməyə gəlməyib. Əsgər Ağazadə isə bildirib ki, məhkəmənin bütün vəkillərinin iştirakı ilə keçirilməsini istəyir. Bu səbəbdən məhkəmə prosesi yenidən təxirə salınıb. Sənay Yağmurun anası və məhkəmədən nümayəndəsi Zümrüd Yağmur iclasın təxirə salınmasına etiraz edib. O, məhkəmənin məqsədli şəkildə yubadıldığını bildirib. Çəkmiş tərəf məhkəmə prosesinə sədirlik edən hakim Novruz Kərimovu qarşı tərəfin mənafeyindən çıxış etməkdə günahlandırıb. Hakim isə öz növbəsində son vaxtlar Zümrüd Yağmur və başqa ictimai fəalların keçirdikləri etiraz aksiyalarında adının hallanması, Sənay Yağmurun işi üzrə məhkəmə prosesinə aid karikaturada əks olunmasından narazılığını ifadə edib. Növbəti məhkəmə iclası avqustun 24-nə keçirilib və bu dəfə də təxirə salınıb. Növbəti proses isə sentyabrın 2-sinə təyin edilib. Türkiyənin Baykar müdafiə şirkəti Bayraktar pilotsuz uçuş aparatlarının Rusiyaya mümkün tədarükünü istisna edib. Bunu şirkətin baş direktoru Haluk Bayraktar BBC-nin rus xidmətinə müsahibəsində bildirib. Pul bizim üçün prioritet deyil. Pul və maddi resurslar bizim biznesimizdə heç vaxt məqsəd olmayıb. Ukrayna ilə dostluğumuz və əməkdaşlığımız uzun illərdir ki, davam edir. Ona görə də bizə nə qədər pul təklif etsələr də, düzünü desəm, bu vəziyyətdə onu onlara verməkdən söhbət gedə bilməz. Bu müddət ərzində bizim bütün dəstəyimiz tamamilə Ukraynanın tərəfindədir. Çünki bizim çox güclü əlaqəmiz var və Ukrayna çox ədalətsiz, aqressiv və əsassız hücuma məruz qalır. Ona görə də Ukrayna ilə əməkdaşlığımıza heç nə kölgə salmayacaq. Nə qədər məbləğ təklif olunsa da, bizim bu məsələdə mövqeyimiz aydındır, deyə Haluk Bayraktar bildirib. Türkiyə sahil mühafizəsi bildirib ki, axşam saatlarında Rusiyadan Yunanıstana gedən Türk tankeri Çanaqqala boğazında 2 nəfərin olduğu qayıqla toqquşub. Türkiyə mediasına istinadla xəbər verir ki, hadisə nəticəsində itki yoxdur. Qayıq Yelibol şəhərinin estakadasına çəkilib. Hadisə Karakuz tankeri boğazdan keçərkən baş verib. Gəminin kapitanı toqquşma barədə dərhal sahil mühafizəsini xəbərdar edib və hadisə yerinə 2 yedək gəmisi göndərilib. Hadisə ilə bağlı araşdırma aparılır. Ukraynada geniş miqyaslı müharibə dövründə azı 30 azərbaycanlının evi və ya yaşı obyekti tamamilə dağıdılıb. Reporta istinadla xəbər verir ki, araşdırma nəticəsində bu il fevralın 24-dən Rusiyanın Ukraynada apardığı müharibə müddətində azərbaycanlılara dəyən zərərin bir qismi məlum olub. Belə ki, əsasən Ukraynada hazırda da raket zərbələrinə məruz qalan Xarkov, Çernigov, Sumi, Donetsk, Lugansk, Nikolayev, Dnepropetrovsk,
Zaporojye vilayətlərində, o cümlədən mart ayında Kiyev vilayəti ətrafında şiddətli döyüşlər zamanı azərbaycanlılar da mülki itkilərə məruz qalıb. Bu bölgələrin sakini olduğu müəyyən edilən 30 azərbaycanlının evi və ya digər formada xüsusi mülkiyyəti raket və mərmi zərbələri nəticəsində dağıdılaraq məhv edilib. Qeyd edək ki, bu statistik məlumatlardır və arta biləcəyi istisna deyil. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Havanın temperaturu gecə 19-23, gündüz 33-36 dərəcə, Bakıda gecə 20-22, gündüz 32-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.